Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi, bu dəfə də Azərbaycanın gəzməli-görməli qonaqpərvər yerlərindən birinə səfər etmişik. Bu dəfəki səfərimizi Goranboy elinə, Faxralı kəndinə etmişik. İnanıram ki, Faxralı kəndindən hazırladığımız bu piyada verilişi də hər birinizin ürəyinizcə olan verilişlərdən olacaq. Çünki Faxralı kənd sakinləri elektron ünvanımıza çoxsaylı məktublarını yazıb göndəriblər. Yazıb göndəriblər ki, biz istəyirik piyadanın çəkilişləri məhz bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, təklifləri, dəvətləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla bu gözəl məkana səfər etdik. Birazdan Faxralı kənd sakinlərinə yaxınlaşıb 5 bir-birinə maraqlı suallarımızla müraciət eləyəcəyik. Hansı iştirakçımız həmişə olduğu kimi suallarımızı doğru cavablandırsa, bizdən 20 manat qazanacaqdır. Üçüncü sualımız şəkilli sualdır. Biz tanınmış şəxslərdən birinin şəkili ilə müraciət eləyəcəyik, yəni şəkilini göstərəcəyik. Şəkildəki şəxsin kim olduğunu isə iştirakçılar söyləməlidirlər ki, növbəti suallara keçid alsınlar. Nəticədə 5 sualı doğru cavablandıran iştirakçılarımız bizdən 20 manat qazanacaqlar. İndi isə gedək Faxralı kənd sakinlərinə yaxınlaşaq. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Ümumiyyətlə, mənim eşitdiyimə görə Faxralı xalçaları adla olub, hə? Faxralı xalçası adla, 100 illərlə tarixdə olacaq. Ay, Maris, ay, mənəm Rasimdir. Mən piyada verilişim deyəm. Bu, Avroviziyum neçəncildə şey olur, neçənci səfərdir. Misal olaraq, mən bu yaxınlarda bir mahnı eşitdim, ata məni də evləndir. Necə? 7 adam üçün telefonsuzdur. Nəyinə göndərsiniz? Deyirəm, birdən toy üçün dəvətnamə olar. Ona görə açma. Ev telefonunu üstünüzdə gəzdirirsiniz. Sonra axşamlar da gəzdiyiniz yeri yenidən gəzib kabellərini toplayırsınız, hə? Heç ömründə qazanmışdın hansısa bir oyunda? Mən liboy oyunda qazanmışdım. Məhəmməd, bəs Züleyxa hardadır? Don Kixotun atının da adı Qırat olub, Koroğlunun da atının adı Qırat olub. Bunu da Faxralıda bildik. Aparcılıq eləyirsən məclislərdə. Şeir deyirsən mi? Xeyr, yalnız mən belə... Yalnız pul alırsan, hə? Bəli, bəli. Ucusu 10 manat verirəm. Qardaş, sən yavaş-yavaş 10 manatı hazırla. Gördüyünüz kimi artıq Goranboy rayonu Faxralı kəndinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdir. Salam eləşə, özünü təqdim edin. Rəşad, Mustafa Rəşad. Rəşad, özün Faxralı kənd sakinisən. Bəli, bəli. Əhval ruhiyyə necə? Allah, siz gələnin lap yaxşı. Tək yaxşı olsun, biz də istəyirik ki, Azərbaycanın hər bir yerində əhval ruhiyyə yaxşı olsun. Rəşad, 5 sualdan sənə müraciət edəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Buyurun, bəli, gəlsin. Gəlir ilk sualımız. İpək qurdu nə ilə qidalanır? Tut yarpağı ilə. Tut yarpağı ilə. Bəlkə fikirləşəsən, bəlkə dönərlə. Dönərlə ən çox turşlər qidalanır. Yenə də fikirləş də, ola bilər indiki ipək qurdları dönərlə qidalanır. Yox, tut yarpağı ilə. Tut yarpağı. Ümumiyyətlə görübsən heç ipək qurdu? Xeyr, indiki zamanı görmüşəm, televiziya vasitəsilə görürsən. Televiziyada, televizorda görübsən? Necə? Keçmişdə olubdur, bizim kət məşğul olub o ipəkçiliklə. Hətta bu kənd, Faxralı kəndi özü də məşğul olubdur ipəkçiliklə. Və? Bildən gənə həmən qaydiyindən baxacaqlar. Və qarşıda gözlənilir ki, yenidən ipəkçiliklə məşğul olsunlar. Ümumiyyətlə, mənim eşitdiyimə görə Faxralı xalçaları adla olub, hə? Faxralı xalçası adla, 100 illərlə tarixdə var. Bəs indi necə, varmı həmin Faxralı xalçalar? Sonra rəhmət edəndən sonra dayandırıblar. İndiki hamısı xanımdır, böyük xanım. Yəni, istehsal olunmur daha. Bəs o xalçaları saxlayanlar varmı evin? Var, var, çox tamış durur. Mən eşitmişdim Faxralı xalçaları adlandı, ancaq şəxsən görməmişdim. Leningrad müzeyində də var, Fransada da var. Necə? London müzeyində 200 illik Faxralı xalçası hal-hazırda var. Faxralı xalçaları haqqında danışdı, tamaşaçıların Faxralı kəndinə olan marağı daha da artdı, Goranboy elinin Faxralı kəndlərinə. Və son qərarın, əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. İpək qurdu nə ilə qidalanır? Yarpaqla, tut yarpağı. Tut yarpağı ilə. Birinci suala doğru cavab verdin, Rəşad. Təbrik eləyirəm, səni alqışlaya bilərlər.
Bəli, İpək qurdu tut yarpağı ilə qidalanır. Sən də doğru cavab verib keçid aldın. Növbəti ikinci suala. Maraqlıdır görək ikinci sualı da doğru cavablandıra biləcəksəmi. Makedoniyalı İskəndər İranı işğal edərkən hansı müqəddəs kitab məhv edilmişdi? Qurani Kərim. Qurani Kərim. Bəlkə fikirləşəsən, bəlkə İncil. Çünki İran tarix boyu olubdu müsəlman dövləti, onlarda da İncil kitabı ola bilməz. İncil kitabı da məxsusluq xristiyanlara. Sualımız belədir ki, sualı diqqətlə dinlə. Makedoniyalı İskəndər İranı işğal edərkən hansı müqəddəs kitab məhv edilmişdi? Quran Kərim olardı. Oyun ərzində köməklərim var. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verin. Verin, variantlar verin. Makedoniyalı İskəndər İranı işğal edərkən hansı müqəddəs kitab məhv edilmişdi? Qurani Kərim, Avesta, Kərim, İncil, Tövrət. Bu bir tarixdir. Bu bir tarixdir ki, bu tarixi də demək olar ki, bütün dünya bilir. Makedoniyalı İskəndər İranı işğal edən zaman hansı müqəddəs kitab məhv edilmişdi. Din ədəbiyyatdan məhv edildi. Bəli, həmin kitab məhv edildikdən sonra artıq həmin kitabın nüsxələri yox idi. Onların hal-hazırda yazmaq qeyri-müşkül məsələdir. Olsun Avesta. Avesta. Rəşad, əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirlər. Yox, deyir ki, orada məhv oldu. Bütün nüxsələr yandı. Sualımızı yenidən təkrarlayım. Makedoniyalı İskəndər İranı işğal edərkən hansı müqəddəs kitab məhv edilmişdi? Qurani Kərim. Qurani Kərim, son qərarın. Bəli, Qurani Kərim. Qurani Kərim. Makedoniyalı İskəndər bir neçə ölkələri işğal etmişdi və hətta onun belə bir məqsədi də var idi ki, dünyanı işğal etsin. Böyük sərkərdələrdən biri olubdur. Və İranı işğal edən zaman hansı kitab məhv edilmişdi? Tövrət desəydin, o doğru qərar olmazdı, variantlarımızda var idi. Yaxşı ki, onu söyləmədim. İncil desəydin, o da doğru qərar olmazdı. Qurani Kərim məhv edilməyib. Qurani Kərim hal-hazırda da var. Məhv edilsəydi, olmazdı. Avesta doğru cavabı idi. Maraqlı iştirakçı oldun, hətta demək istəyirdin Avestanı, sonradan nədənsə fikrindən yayındın. Olay, oyundu. Oyundu, bəli. Oyunda qazana bilmədin, tək həyatda qazananlardan olasan. Makedoniyalı İskəndər İranı işğal edən zaman Avesta müqəddəs kitabı məhv edilmişdi. Çox sağ ol, Rəşad. Təşəkkür edirik. Ay, Maristan, mənəm Rasimdir. Mən piyada verilişim deyəm. Bu, Avroviziyum neçəncildə şey olur, neçənci səfərdir. Misal olaraq, mən bu yaxınlarda bir mahnı eşitdim, ata məni də evləndir. Necə, necə? Yedin adam üçün telefonsuzdur, nəyilə göndərsin? Deyirəm, birdən toy üçün dəvətnamə olar, ona görə açma. Ev telefonunu üstünüzdə gəzdirirsiniz, sonra axşamlarda gəzdiyiniz yeri yenidən gəzib kabellərini topluyorsunuz, hə? Heç ömründə qazanmışdın hansısa bir oyunda? Mən liboy oyunda qazanmışdım. Məhəmməd,
Bəs Züleyxa hardadır? Don Kixotun atının da adı Qırat olub, Koroğlunun da atının adı Qırat olub. Bunu da Fahralda bildik. Aparcılıq eləyirsən məclislərdə. Şeir deyirsən mi? Xeyr, yalnız mən belə... Yalnız pul alırsan, hə? Bəli, bəli. Ucusu 10 manat verirəm. Qardaş, sən yavaş-yavaş 10 manatı hazırla. Gördüyünüz kimi artıq Goranboy rayonu Fahralı kəndinin mərkəzindəyik və ilk müsahibimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcək. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi qonaqpərvər Goranboy elinin Fahralı kəndinin mərkəzindəyik. Növbəti iştirakçımıza maraqlı suallarla müraciət etmək üçün yaxınlaşaq, görək doğru cavablandırıb qazana biləcəkdimi. Salam aleyküm, özünüzü təqdim edirəm. Və Aliyev Rasim. Aliyev Rasim. Özünüz Fahralı kənd sakinisiniz? Bəli. Əhval-ruhiyyə necə? Yaxşı. Yaxşı, tək yaxşı olsun. 5 sualdan sizə müraciət edəcəyik. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Gəlsin suallar. Bəli. Hələ sualları verməmişdən əvvəl sizdən soracaq. Heç piyada verilişinə baxıbsınızmı? Bəli. Efirdə verilişimizi izləyən zaman sualları necə? Doğru cavablandırdığınız olur? Bəli. İndi canlı olaraq görək sualları doğru cavablandıra biləcəksinizmi? Sovetlər İttifaqının dövlət gerbində hansı əmək alətləri təsvir olunmuşdur? Oraq, çəkiz. Oraq və çəkiz. Bəlkə fikirləşəksiniz, bəlkə oraq və laqonda. Yox, oraqla çəkiz. Oraq və çəkiz olur. Yəni, şansınız var. Bəlkə mən sizə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm oraq və laqondanı. Yox, laqonda yoxdur orada çəkiz. Laqonda yox idi, hə? Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Sovetlər İttifaqının dövlət gerbində hansı əmək alətləri təsvir olunmuşdur? Oraqla çəkic. Oraq və çəkic. Və birinci suala doğru cavab verdiniz. Təbrik eləyirəm sizə, alqışlaya bilərlər. Bəli, oraq və çəkic təsvir olunmuşdur. Siz də doğru cavab verib keçid aldınız növbəti ikinci suala. Görə ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Suyu ən isti olan okean hansıdır? Suyu ən isti olan okean hansıdır? Belə bir sual vermişik. Görə indi Rasim adlı iştirakçımız doğru olan cavabı söyləyə biləcəkdirmi? Necə-necə? Okean tanır ki. Onun ərzində köməkləriniz var. Bir suala zəng edərək kömək ala bilərsiniz. Bir suala kənardan kimdən istəyirsiniz kömək ala bilərsiniz və bəzi suallara variantlar verilir. Suyu ən isti olan okean hansıdır? Variant. Variant cəmi 4 okean var. Şimal buzlu okean, Sakit okean, Atlantik okean, yoxsa Hind okeanı? Sakit okean. Sakit okean. Bəlkə fikirləşəsiniz, bəlkə Hind okeanı? Hind okeanı. Hind okeanı düzdür. Ancaq orada digər variantlar da var idi, Atlantik okean və Şimal buzlu okean. Yox, onlar buzda, Şimal buzlu, söyüq olur, Hind okeanı. Hind okeanı. Özünüz olubsunuz, heç hansısa okeanın sahilini? Olmayıbsınız. Özüm Xəzər dənizində qulluq eləmişim. Yox, söhbət okeanlardan gedir, dənizdən gedir. Suyu ən isti olan okean hansıdır? Hind okeanı. Hind okeanı. Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz, ha? Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Hind okeanı. Son qərar kimi qəbul eləyək? Bəli. Son qərarı da söylədinizsə, qərarı dəyişə bilməzsiniz. Əgər desəydiniz, Şimal buzlu okean, o doğru qərar olmazdı. Şimal buzlu okeanın suyu okeanlar içərisində ən soyuq suyu olan okeandır. Bizim isə sualımız belə idi ki, ən isti suyu olan okean hansıdır? Atlantik okeanı deyə bilərdiniz, variantlarımızda var idi, onu isə demədiniz və əcəb elədiniz demədiniz. Hind okeanından gedirdi söhbət. Təbrik eləyirəm. Təbrik eləyirəm. Doğru cavab verib, keçid aldınız. Üçüncü suala. Mən nəzərinizə çatdırım ki, üçüncü sualımız şəkilli sualdır. Yəni, mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə siz söyləyəcəksiniz. İndi maraqlıdır görək, şəkildəki şəxsi tanıya biləcəksinizmi? Şəkildə gördüyünüz şəxs kimdir? İbrahim Tatlısəs. İbrahim Tatlısəs. Yaman tez tanıdınız deyən mahnılarını çox dinləyib. Bəli. Hansı mahnısı yadınızda qalıb? Qızlar ələ-ələ verin. O mahnısı, qızlar ələ-ələ verin.
Bəlkə bir balaca zümzümə eləyəsin sən bir mahnı? Mən oxuyam. Ancaq elə bil oxumaq istəyir. Xeyr, xeyr. Şəkildə, hal-hazırda bax, bu şəkili tamaşaçılar ekranın alt tərəfində görürlər. Sualımız da belə idi ki, şəkildə gördüyünüz şəxs kimdir? İbrahim Tatlısəz. İbrahim Tatlısəz. Və son qərar kimi qəbul eləyək mi bu cavabını? Bəli. Son qərarı da söylədisə, qərarı dəyişə bilməzsiniz. Necə-necə? Çox asan şəkil idi. Asan şəkil. Bəli. Tanınmış Türk müğənnisi İbrahim Tatlısəsin şəkili idi. Sizi yenə alqışlaya bilərlər, çünki yenə doğru olan cavabı söylədiniz. Və oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. Cəmi 2 sual qalıb. Əgər bu 2 sualı da doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Maraqlıdır görək, növbəti sualları doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız belədir ki, Azərbaycanda keçirilmiş Avroviziya mahnı müsabiqəsi sayca neçənci idi? Birinci. Birinci. Yəni, Avroviziya mahnı müsabiqələri arasında neçənci idi? Azərbaycanda neçənci səfər keçir? Azərbaycanda keçirilən Avroviziya müsabiqəsi Avroviziya müsabiqələri arasında neçənci idi? Variant ver görək. Variantlar istəyirsiniz, mən də variantlar deyim. 52-ci, 57-ci, 60-cı, yoxsa 64-cü? Hə, 52-dən 57-nin arası. Ümumiyyətlə, heç nə vaxtsa baxıbsınız Avroviziya mahnı müsabiqəsi? 57-ci. 57-ci. Heç, bəs nə vaxtsa Avroviziya mahnı müsabiqəsində iştirak edən hər hansı bir ölkənin müğənnisinə səs veribsiz mi, SMS göndərib? Xeyr. Yəni, SMS göndərməyibsiz heç kəsə? Necə-necə? Yedin adam ki, telefonsuzdur. Nəyindən göndərsiniz? Telefon, mobil telefon işlətmirsiniz? Xeyr. Nə əcəb işlətmirsiniz bəq? Nə lazımdır ki, mən? Bəs kiminləsə əlaqə saxlamaq üçün nədən istifadə edirsiniz? Çayçıdan, ev telefonundan. Hə, ev telefonundan. Necə ev telefonunu üstünüzdə gəzdirirsiniz? Sonra axşamlar da gəzdiyiniz yeri yenidən gəzib, onun... Kabellərini topluyorsunuz, hə? Və görək indi qərarınız nə olacaq? Azərbaycanda keçirilən Avroviziya mahnı müsabiqəsi Avroviziya mahnı müsabiqələri arasında sayca neçənci idi? 57. 57. Bəlkə 52-ci? 57. 57. Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Ona görə son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Necə-necə? Qoy gözləsin, 90 zəngin. Bayaqdan deyirsiniz, telefonu yoxdur. Həm də deyirsiniz, zəng eləsin. Hə, kənd sakinləri, Faxralı kənd sakinləri, baxmayaraq ki, iştirakçımız mobil telefondan istifadə etmir, hətta öz telefonlarını təklif edirlər ki, bizim telefonla zəng edə bilərsən. Kim eləyim? Avroviziya mahnı müsabiqəsi. 57 deyib sana, bəlkə elə son qərar kimi onu qəbul eləyə? Elə qəbul elə. Yox, eləmə, bu marşmərlə danışaq. Fikirləşin, son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Salam, ay Maris. Ay Maris dayı. Ay Maris dayı, mənəm Rasimdir. Mən piyada verilsin deyəm. Bu Avroviziya neçəncildə şey olur, neçənci səfərdir? Azərbaycanda neçənci dəfə keçirilir? Səfər keçirilir. Avroviziya? Hə. Elə bir dəfə keçirilir. Yox, ey, ofsu neçənci səfərdir? Yarım axşam, 23-22-dir. Yox, 52-dir, 57-dir. Hə, hə. 60-dir, 60. 52. Sağ olun, Maris müəllim. 52. 57 demişdim, bəlkə elə doğru cavabı sən özün söyləmişdin.
Maris müəllim də deyib 52-də 52-dir. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm, ona görə deyirəm 57-ni seçəsən. 57-dir onda. Ola bilər aldadaram. Allahmasan 57-dir. 57. Son qərarın nə olacaq? 57. 57 son qərarın oldu. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər 64 və ya 60-cı desəydin, onların heç biri doğru qərar olmazdı. Yaxşı ki, onları söyləmədim. Və nəhayət 52 deyə bilərdin. Hətta zəng etdiyin şəxs də sənə 52 deyərək köməklik göstərdi. Sən isə onu demədin və 57 cavabını söylədin. Əslində, Azərbaycanda keçirilən Avroviziya mahnı müsabiqəsi Azərbaycanda birinci olmağına baxmayaraq, Avroviziya mahnı müsabiqələri arasında sayca 57-ci idi. Təbrik eləyirəm səni. Doğru cavab verdin və keçid aldın sonuncu, 5-ci suala. Arzularınızı dənizə danışın. Uşaqların göyə köpü üfürdüyü kimi. Ataların balalara qucaq açması, sevinclərin ən gözəli. Sevincinizə doğru qaçın. Sevinmək bəzən bu qədər asandır. Ev gördü proqramı məşhur Qarayevlərin evində. Toyda ata oğulun başına hansı hadisə gəldi? Biri gəldi ki, Eşid müəllim, bir dənə peyrəşki mahnısı oxuyacaq da. Vay, vay, o da qayıtıb dedi, qardaş, mən peyrəşki oxuyacam, amma ətlə olsun, kartoşka ilə. Mən evə müğənni dəvət etmərəm deyənlərə Elşad Qarayevin sərt cavabı. Ataların məsəli var, yıxayın xoxlu olar. Ataların məsəli var. Sən özün yaxşı insansan, sağ. Rəvan kimləri ikiyüzlülükdə ittiham etdi? Biz tam yaxşı bilirik. İndi ola bilər ki, ekrandan çıxıb gülür, yanından özün, yəni başqa cür görsədir. O cəmaatı, yəni xalqı aldada bilir hardasa öz görünüşü ilə. Qəfil gələn qonaq onları yaman həyəcanlandırdı. Qonaq gəldi. Kimdir? Mənə çox maraqlıdır ha. Bu bazar saat 11:00-da ev gördü də. Yeganə Can Sahil bu dəfə söz gəzdirməkdə günahlandırılan İsmail nənəm söhbət oldu. Həqiqət acı olur. Kiməsə nəyinsə səhvin vurursan sözünə, o ikiyüzlü söz afar tövqətlər kimi qarşılır. İsmail Həmidə və Murad mövzusuna da münasibət bildirdi. Murad Həmidənin adını ləkələməyib, əksinə Həmidə ləkələyib Muradın adını. O fermada haqq ədalət yaratmaqda qərarıdır. Nəinki dəfə hansısa bir zəif iştirakçıya qarşı haqsızlıq olsa, yəni əlbəttə ki, yerimdən tizazlə reaksiya verəcəm o işdə. Bütün bunlar bazar ertəsi, altının yarısında, fermamızda. Huzur tapmaq üçün yollar arama, içindəki sevgini oyaq. Keçid aldın. Sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Sonuncu sualımız belədir ki, Dəhnamə əsərinin müəllifi kimdir?
Ölçən cihazdan gedir ha? Bəli, elə o. Aliometr deyirsən. Sən hansı variant deyirsən? Manometr. Manometr deyirlər. Manometr. Aliometr. Şahmar, bəlkə yenə mən sənə bir şans verirəm. Ona görə deyirəm, dinamometr cavabını söyləyəsən. Yox, yox, aliometr. Necə, necə, necə? Siz o aldadısınız. Sizə... Ola bilər, ola bilər aldadaram da, ancaq az öncə aldatmadım. Bəli, aliometr. Aliometr. Son qərar kimi qəbul eləyək, yoxsa? Bəli. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər desəydin, dinamometr, o doğru qərar olmazdı. Dinamometr mexaniki qüvvəni ölçən cihazdır. Onun mayenin sıxlığını ölçməyə heç bir aidiyyatı yoxdur. Voltmetr də söyləsən, doğru qərar olmazdı. Nəhayət manometr var idi variantlarımızda. Sən isə onu söyləmədin. Kənardan, bax, bu şəxs manometr cavabı deyirdi sənə, sən eşitmədin. Əslində, mayenin sıxlığını ariometrlə ölçürlər. Təbrik eləyirəm səni. Bəli, bəli, doğru olan cavabı söylədin. Və mən də söz verdiyim kimi oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyam. Buyur, bu sənin 20 manatın. Açıb baxa bilərsən. İstin açmıyor, et. Deyirəm, birdən toy üçün dəvətnamə olar, ona görə aç, bax. £20, gözləyirdin belə bir şey? Xeyr. Gözləmədiyim bugün Faxralı kəndinin mərkəzində piyada verilişinin çəkilişlərində həyata keçdi. Çox sağ ol, təşəkkür edirəm. Sağ ol. Sağ olun. Hörmətli tamaşaçılar, beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Əlbəttə, havanın soyuq olmağına baxmayaraq, bugün Faxralı sakinləri bizi tək qoymadılar, bizimlə həmsöhbət oldular və suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab verə bilməyənlər də oldu. Bilmədiklərini isə bilməyənlər məhz piyada verilişinin sayəsində öyrəndilər. Biz də buna sevinirik, buna şad oluruq ki, bizim verilişimiz də nə isə insanları marifləndirərək nə isə öyrədə bilir. Əlbəttə, hər həftənin bu vaxtı olduğu kimi bu dəfə də gözəl cürşələrdən biri hesab edilən Goranboy elinin qonaqpərvər kəndlərindən biri olan Faxralı kəndinə səfər etdik. Faxralı kəndinin sakinləri də özünüz gördünüz, bizi necə böyük bir qonaqpərvərliklə qarşıladılar. Mən buna görə Faxralı kənd sakinlərinə öz təşəkkürümü bildirirəm. Və ona görə təşəkkür eləyirəm ki, ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza Faxralı kənd sakinlərindən çoxsaylı məktublar daxil oldu. Məktublarında yazıb göndərdilər ki, biz istəyirik piyada verilişinin çəkilişləri məhz bu gözəl məkanda həyata keçsin. Biz də istəkləri, təklifləri, dəvətləri nəzərə alaraq bu dəfə çəkiliş qrupumuzla bu gözəl məkana səfər etdik. Əlbəttə, siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Yazın, göndərin, biz də gələk çəkilişlərimizi istədiyiniz gözəl məkanlarda həyata keçirək. İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə gəzməli, görməli, gözəl yerlərdən birində görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, sağlıqla qalın.